Elə dahi şəxsiyyətlər var ki, onların adı Azərbaycan tarixinə qızıl hərflərlə yazılıb. Bu tarixi şəxsiyyətlərin Azərbaycanda dövlətçilik ənənələrinin, milli birlik və milli kimliyin formalaşmasında müstəsna xidmətləri olub. Azərbaycan ərazilərini vahid dövlət ətrafında birləşdirən Şah İsmayıl Xətainin, Nadir Şah Əfşarın sırasında öz sələflərinin ənənələrini uğurla davam etdirən böyük siyasətçi və Ali Baş Komandan İlham Əliyevin adı da fəxrlə çəkilir. Tariximizdə keçmişimizdə müxtəlif sərkərdələr olmuşdur ki, Azərbaycanı vahid şəkildə birləşdirmişdir. Uzun Həsən, Şah İsmayıl Xətai, Nadir Şah Əfşar və Cümhuriyyətimizin qurucuları, qurucu babalarımızdan sonra Cənab Prezident Azərbaycanı işğaldan olan torpaqlarını işğaldan azad etdi, Azərbaycanı birləşdirdi və milli məfkurəmizin bütün Azərbaycan ərazisində formalaşması üçün və dövlətçilik ənənələrimizin bərpası üçün mühüm addım atdı. Politoloq İlyas Hüseynov bildirir ki, məhz bu əfsanəvi dövlət rəhbərləri Azərbaycan torpaqlarının işğaldan azad edilməsi və vahid dövlət halında birləşdirilməsi istiqamətində əvəzsiz xidmətlər göstəriblər. Bütün dünya bugün bilir ki, Qarabağ Azərbaycandır. Bu diplomatik, siyasi, hərbi müstəvidə olan mübarizə ilə yanaşı ideoloji sahədə Cənab Ali Başkomandanın özünün sələfləri olan Nadir Şah Əfşar, Şah İsmayıl Xətai kimi ideoloji nöqteyi nəzərdən də ölkəmizi birləşdirdi, vahid ideologiya ətrafında birləşdirdi. Və Qarabağ Azərbaycandır tezisi mənə gəlir ki, ideoloji fundamental əsas rolunda oynadı. Böyük imperiyalara şahidlik eləyən Azərbaycan xalqı 30 ilə yaxın işğalda olan torpaqlarını düşmən tapdağından azad etməklə eyni tarixi təkrarlayır. Səfəvi imperiyasının, Əfşarlar sülaləsinin miras qoyduğu müstəqil Azərbaycan dövləti bu gün ərazi bütövlüyünü bərpa eləyərək dünyaya bir daha öz qüdrətini nümayiş etdirir. Eradan əvvəl 10-cu əsrdən başlayaraq müasir dövrümüzə qədər Azərbaycan arasında müxtəlif dövlətlər olmuşdur. Bu dövlətlərin İri böyük dövlətlərə çevrilməsi prosesi də baş vermiş, parça yarıya bölmə prosesi də olmuş. Amma bununla bərabər qeyd etmək lazımdır ki, Azərbaycan xalqı, Azərbaycan ərazisi böyük imperiyalar görmüşdür. Yəni, imperiyalar yaradılmışdır. Hətta bilirsiniz ki, Ağqoyunlu imperiyası, Həsən Padşahın yaratdığı Ağqoyunlu imperiyası nə qədər böyük əraziləri tuturdu. Eyni zamanda Şah İsmayıl Xətainin yaratdığı İmperiya, Səfəvlər İmperiyası, bilirsiniz ki, nə qədər əraziləri. Bütün bunların hamısını nəzərə alaraq konkret bir şey demək olar ki, 410 min kvadrat kilometr ərazisi olan vaxtı ilə Azərbaycan böyük dövlətlər və imperiyaların deyək ki, yarandığı yer olmuşdur. Tarixçi alim Qasım Hacıyevin sözlərinə görə, Nadir Şah Əfşar dövründən bugünə qədər Azərbaycan dövləti müharibələrdə ziyan görərək öz tarixi torpaqlarının bir hissəsini itirib. Lakin indi vəziyyət tamamilə dəyişib. Ulu öndərimizin varisi olan və deyək ki, o böyük fatihlərin varisi olan cənab prezidentimiz İlham Əliyev həm dövlətin başçısı kimi, həm də silahlı qüvvələrin rəhbəri kimi eyni zamanda Azərbaycan xalqının sevimli bir övladı kimi Azərbaycan xalqının işğal olunmuş bu torpaqlarını işğaldan azad etdi. Həm cəbhədə hərbi siyasi baxımdan, həm də eyni zamanda dövlətlərlə apardığı diplomatik danışıqlarla Azərbaycan dövlətinin, Azərbaycan xalqının qələbəsini təmin elədi. Azərbaycan dövləti həm ərazi, həm hərbi, həm də diplomatik baxımdan dünyada seçilir. Səidə Bəkir qızı Müşfiq Tofiqoğlu, Turan Mustafayev, Bakı TV.